Novruz bayramında papaq atmaq kimi bir adətimiz var. Papaq ta qədimdən ata-babalarımızın namus qeyrəti hesab olunduğundan bu aksesuarın məna yükü də bir o qədər ağır idi. Bəs necə oldu ki, belə mühüm, rəmzi mənaya malik olan papaq Novruz bayramında qapılara atılası oldu? Maraqlıdır. Baxaq görək bu məsələni bilicilərimiz necə yorumlayacaqlar? Mənə bax, başıma papaq qoyursan. Bəli, qoyuram. Hərdən şilafa da qoyuram. Başımın razmeridir, 59-dur. 59. Başımın razmerini demirəm. Deyirəm, yəni bir qiriyyətin var sənin, o papaqdan danışıram. Elə mən də o papaqdan danışıram. Belə ki, ayrıca papağımız yox. Əsas hadisə başımızdakı papağı qoruyub saxlamaqdır. Əvvəllər papaq atmazlarmış. Bacadan şal, qurşaq sallamaq, qaşıqla kasa çalmaq kimi adətlər olub. Evin damından bacadan qurşaq və ya şal sallanarkən ev yiyəsi onu boş qaytarmaz. Şirniyyat meyvə ilə doldurub geri göndərərdi. Papaq atmaq adəti isə 20-ci əsrin ortalarında yaranıb. Sovet ideologiyası bir sıra adətlərimizlə yanaşı, bunu da dəyişərək bizə sırmağa çalışdı və sırıdı da. Mənasına, ünvanına baxmadan kör təbii papağımızı atası olduq. Əslində isə o vaxta qədər papaq bizim mədəniyyətimizdə, mentalitetimizdə, folklorumuzda namus qeyrət, at san, hörmət izzət, coğrafi və sosial statusa da birbaşa işarə idi. Əgər belə qoysam, onda qız məndən qorxar, elə bilər ki, başım oçsiyam. Yox, belə qoysam, onda da qız məndən hürkər, elə bilər ki, Qarabağın pambuq beylərindən. Papağa sataşmaq həmin şəxsə, onun nəslinə sataşmağa bərabər idi. Və ən nəhayət, papaq Novruz adət ənənəsində. Həmişə uca tutduğumuz papağı niyə Novruz bayramında atası olduq? Papaq atdığı mərasimini indinin özündə gənclər deyil, yalnız uşaqlar yerinə yetirir. Yəni, həmin uşaqlar həmin o papağın daşıdığı ilkin mənaların çoxunun fərqinə varmır. Sadəcə bunun bir... Bu uşaqlara bağışlanan haldır. Təbii ki, bu uşaqlara bağışlanan haldır və bir şey deyək ki, indinin özündə mən görməmişim ki, gənclər, yəni ki, artıq 15 yaşdan yuxarı olan gənclərin o papaq atmasının şahidi olmuraq. Uzun illərdir papaq tikərək bu mədəniyyəti davam etdirməyə çalışan Hafiz usta da papağa bugünkü münasibətdən şikayətçidir. Çünki evdə babasından, atasından, belə o məqrəbəsindən görüb o papağı həmişə yəni dəyərləndirir. Papağa həmişə ehtiyac var da, papağın böyük rəmzi var. Yəni, kim başında papaq olur? Ümumiyyətlə, papaq atılmır. Mən onu sizə deyim. İfadəmiz var, papaq atmaq. Yox, papaq atmaq, bilirsiniz, yaxşı deyil. Açığı deyim sizə. Torba atılır. O, mən uşaq olmuşam, valla. Biz torba atardıq. Mənim indi kimi, bu papağı, papaq atmaq, başa düşsünüz, biz tez nəyəsə uyan bir millətim. Papaq olmaz atmaq. Ola bilər, uşaqlar zatlar onu atır eləyir, ona görə onları bağışlayırlar. Maraqlıdır, görəsən bu iki sözün birləşməsindən yaranan ifadəni dəyişsək, papağa münasibətimiz də dəyişərmi? Gəlin, papağımızı yerə atmayaq. Papaq başda gərəkdir. Ətrafda başı papaqlı kişilərə çox az rast gəlinir. Çünki indi çoxu başı açıq gəzir. Bəlkə də elə buna görədir ki, papağımızı sevincimizdən ya göyə atmışıq, ya da kədərimizdən yerə. Tapıb yerinə qoya bilmirik. İndi papağımız yerlə göy arasında var gəlidir. Ya pəna. Əlinin papağını vəli qoysa başına, bir qurunun oduna yandı neçə yaşımız. Papaq nədir dedilər, təki məcməylərdə, papaq kimi tikəlsin qulovumuz, aşımız. Papaq nədir? O bizim atamız, qardaşımız. Tələyin qafazından papaq getsə xirtdəyə, vay o gündən papağı dikətməyə başımız. Baş qurbandı papağa, papaq başdan ucadır, sağ ikən papağımız, öləndə başdaşımız. Aytən Telman qızı, Space.